Bayram. Bayram, bayram. Ay bayram. Ay aç şu. Nereden geldin? Mən bəy, dostum. Ay bayram, vəziyyət nətərdir? Keç, keç, keç. Pis? Keç, keç, qoy, keç. Keç atarım. Keç, sən ki, burax, burax. Şəhərdə kim var? Keç. Bəy, mən çox üzülsəm. Bəy, çəkil də buradan. Yaman etini törətsin. Pis işkəncə yemişsin. Kim əzik işkəncə? Bayrama. Çəkil. Bəzi verdi almaq. Bayram, salam, necəsən? Bayram, salam, necəsən? Oh.